əsrin xəstəliyi xərçəng və son 2 ilin bəlası COVID-19 ilə bağlı. Bu dəfə ürək açan xəbər var. Azərbaycanlı və Türkiyəli alimlərin hər iki xəstəliklə bağlı birgə elmi araşdırmaları müsbət nəticələr verib. Ətraflı sujetdə. Azərbaycanlı alimlər Türkiyəli həmkarları ilə bərabər COVID-19 virusu və xərçəng xəstəliyinə qarşı mübarizədə effektiv olacaq elementlər üzərində tədqiqatlar aparır. Söhbət hər iki xəstəliyin müalicəsində müsbət nəticə verə biləcək antivirus və antixərçəng peptidlərdən gedir. Büyük əpəyinin nəlbüzulalın hidroz nəticəsində, yəni pentapeptidin, katronik, yəni müsbət yüklənmiş pentapeptidin xüsusiyyətlərini öyrənmişik. Yəni bunun həm antixərçəng, belə deyək, həm də ki antivirus xüsusiyyətləri meydana gəlir. Biz araşdırmalarda gördük ki, bu pentapeptid qan təzyiqini aşağı salma xüsusiyyəti var. O da bizdə fikir yaratdı ki, bu EC2 reseptoruyla birləşə bilər. Peptid bir sıra mühüm inteqrinlərlə birləşə bilir. Bu da həm SARS-CoV-2 infeksiyası, həm də xərçəng xəstəliklərinə qarşı mübarizədə geniş istifadə oluna bilər. Alimlərin apardığı tədqiqatlar nəticəsində sübut edilib ki, biokimyəvi birləşmə olan pentapeptid insan orqanizmindəki virusun qarşısını alaraq onun hüceyrə daxilinə keçməsini əngəlləyə bilər. Ağciyər xərçəngi hüceyrələrində aparılan ilkin tədqiqatlarda xərçəng əleyhinə peptidin hüceyrə membranı ilə qarşılıqlı təsirdə olduğu təsbit olunub. İlkin sınaqları biz model sistemində yox, xərçəng xəstələrinin almış hüceyrələr səviyyəsində yoxlanmışıq və ilkin nəticələrimiz çox yaxşıdır və ümid edirik ki, gələcəkdə bunu tətbiq səviyyəsindən çıxara biləcəyik. Tədqiqatların aparılmasında Milli Onkologiya Mərkəzinin direktoru Akademik Cəmil Əliyev də yaxından iştirak edib. Layihə üzrə alınan mühüm nəticələr beynəlxalq jurnalda çap olunan məqalədə öz əksini tapıb. Ağca Ələsgərli, Rahil Bəhluzadə, Pərvin Muradzadə, ATV Xəbər.